Navimax, sevdikleriniz daim yanınızda. Yollarda hərəkət iştirakçılarının təhlükəsizliyi üçün qaydalar təyin olunub. Bu qaydalara əməl etmək isə hamının borcudur. Lakin hadisələrin çoxu sürücü və piyadaların qaydaları pozmasına görə baş verir. Sosial psixologiyada belə bir anlayış var ki, kütlə içərisində daxil olan şəxslər kimliyindən asılı olmayaraq özlərinə məxsus davranış formasını itirərək bütün kütlənin davranışını sərgiləməyə başlayır. Yəni bir şəxsin davranışları eyni zamanda bir neçə şəxsin davranışına görə tamamilə dəyişə bilər. Bunu yol hərəkət qaydalarına da şamil etmək olar. Hərəkət iştirakçılarından birinin qaydalara əməl etməsi sanki digərlərinə də nümunə olur. Belə ki sürücülər intizamlı və tələbkar piyada gördükdə özlərini daha çox məsuliyyətli hiss edirlər. Bu barədə Avtosferaza açıqlama verən psixoloq Mədinə Rəsulzadə bildirib ki, şəxslərin qayda pozmasına səbəb bundan hər hansı bir motiv almasıdır. Psixoloq deyir ki, insan zehninin işləmə mexanizminə görə nəyi çox eşitsə görsə, onu edir. Burada əsas məsələ ümumiyyətlə pozuntulara yol verən şəxslərin motiv almasıdır. Əgər onların bu motivi diqqətdirsə, bu qayda pozuntusu ilə diqqət cəlb edirlərsə üzərlərinə və digər insanlar da bu kütlə psixologiyasına girir və onlar da həmin insanı təqlid edirlər, təkrar edirlər onların elədiyini. Çünki burada motivi nə olur bu adamı, niyə belə bir şey etsin? Çünki diqqət görür. Pis ya da yaxşı. Örneğin burada hiçbir önemi kalmır çünkü onlar istediğini alırlar, dikkat merkezinde olurlar cemiyet tarafından. Ona göre de insanın beyninin işleme mexanizması bu şekildedir deyə yol hareket kaydalarına riayet eden şəxslərin de eyni zamanda pozitif təsir var diğer insanlara. Yola çıxan insan bir nəfəri görür ki qayda pozuntusuna yol açır ama 5 nəfəri eyni zamanda qayda pozuntusuna yol açmadığını, şərait yaratmadığını görsə, gün ərzində müşahidə etsə, zehnində belə bir belə deyim də algı yaranır ki, belə bir düşünür ki, biz də yol hərəkət qaydaları önəmlidir. Yəni daha çox insan yol hərəkət qaydalarının pozuntusunu görsə, beyin bunu qəbul etmiş, onsuz da bizdə yol hərəkət pozuntularına riayət edilmir. Məsələ ilə bağlı Avtosferaz açıqlama verən sosioloq Lalə Mehrəli bildirib ki, əslində nümunəvi vətəndaş kimi davranmaq və bunu digərlərinə öyrətmək asandır. Əslində nümunəvi vətəndaş kimi davranmaq və bu davranışları başqalarına öyrətmək asandır. Nümunəvi davranan insanın davranışları bir növ yoluxucu ola bilər. Ətrafdakı insanlar o davranışın əslində daha doğru yol olduğunu anlayanda istər-istəməz onlar da əməl eləyəcək. Əgər bir vətəndaş yol boş olmasına rəğmən piyada keçidində dayanıb, əgər onun icazə işığını yanmağını gözlədiyini başqa bir vətəndaş görərsə, təbii ki, utanar. Təbii ki, qırmızıda keçməyə, qayda pozmağa, qadağan edilmiş hərəkətli yol hərəkətini etməyə utanar. Ümumiyyətlə, hər kəsin qaydalara əməl etməsi daha təhlükəsiz və rahat hərəkət təmin edəcək. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi